Hər vaxtınız xeyir. Mən Leyla, sabah olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, ara bir tutulacağı gözlənilir. Əsasən gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 15-18, gündüz 20-22, Bakıda gecə 16-18, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 764 mm civə sütununa enəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 12-16, gündüz 17-22, dağlarda gecə 3-6, gündüz 6-9 dərəcə isti olacaq. 14 oktyabr olan hava proqnozunu təqdim etdik. Sağ olun, özünüzdən müğayət olun.